İşğalçılar Xerson vilayət administrasiyasının binasını boşaldıb. Bu məlumatı Xerson vilayət administrasiyasının rəhbərinin müşaviri Sergey Xlan açıqlayıb. Son günlərə qədər işğalçılar fəal şəkildə sentyabrın 11-də keçiriləcək referenduma hazırlaşırdı. Lakin son 2 gündə binanı tərk ediblər. Onların başqa yerdə yerləşdiyi, hətta şəhəri tərk etdiyinə dair məlumatlar var. Federal Təhlükəsizlik Xidmətinin əməkdaşları isə xəstəxana binasında gizlənir deyə Xlan bildirib. Xerson vilayət administrasiyasının rəhbəri Dimitri Butri isə 44 yaşayış məntəqəsinin işğaldan azad edildiyini, lakin daim atəş altında olduğunu deyib. Qeyd edək ki, son günlər Ukrayna ordusu işğal altında olan Xerson vilayətində yerləşən silah-sursat ambarlarına və işğalçıların hərbi hissələrinə raket zərbələri endirir.